Axşamınız xeyir. Problem yenə də sizin problemlərinizi işıqlandırmaq missiyası ilə başlayır. Bizə müraciət ünvanınız isə dəyişilməzdir. Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21. Məhz bu ünvana göndərdiyiniz məktubda işıqlandırılmasını istədiyiniz problemi ətraflı şəkildə yazıb, ad soyadınızı, telefon nömrənizi və şəxsiyyət vəsiqənizin nömrəsini qeyd edirsiniz. İndi isə bugün izləyəcəyiniz problemlərə qısaca nəzər salaq. Əlillik dərəcəsi ala bilməyən vətəndaşı kim getgələ salıb? Göygölün Üçtəpə kəndinin tək problemi. Ağdamın Qaradağlı kənd sakini niyə problemə üz tutub? Evlax rayonu Fətallar kəndindən olan Namiq Fətəliyev əlillik dərəcəsi ala bilməməsi ilə bağlı bizə müraciət edib. Müxbirimiz ailənin problemini araşdırarkən bir çox maraqlı məqamlar üzə çıxıb. Amma nəticə deyəsən müsbətdir. Hər halda bizə belə söz veriblər. Əvvəlcə süjeti izləyək, sonra yenidən bu mövzuya qaydarıq. Son günlərdə verilişimizə ünvanlanan şikayətlər arasında xəstəliyə görə pensiya almaq istəyən vətəndaşlar da var. Yevlax sakini əslən Kəlbəcər rayonunun Fətallar kəndindən olan Namiq Fətəliyev də eyni məqsədlə Yevlax rayon mərkəzi xəstəxanasına müraciət edib və özünün dediyinə görə imtina cavabı alıb. 2014-cü ildə epilepsiya xəstəliyinə tutularaq iş qabiliyyətini itirib. 1992-ci ildən Yevlax rayonunda Köhnə Barama İdarəsinin həyətindəki evdə məskunlaşıb. Namiq deyir ki, həkimlər xəstəliyi ilə bağlı işləməyə icazə vermir. Nəqliyyat vasitəsi idarə eləmək olmaz. Elektroinstrumentlər işlətmək olmaz, günün altına çıxmaq olmaz, soyuq havada işləmək olmaz. Mən də müraciət elədim ki, və yaxşı, bunu mən eləmirəmsə, mən ailəliyəm, iki evladım var, necə dolana bilərəm? Kəlbəcər rayon icra hakimiyyətinə müraciət elədik, Yevlax rayon icra hakimiyyətinə müraciət elədik, Yevlax rayon icra hakimiyyətinin köməkliyi ilə Yevlax Dövlət Xəstəxanasının baş həkimi Nurəddin həkimin qəbuluna düşdük. Mənə dedi ki, komissiya olacaq, komissiyada baxarıq. Komissiya gəldi, quruldu, komissiya getdik, dedi ki, sənə nə dərman verə bilmərik, nə də pensiya düşmür. Bugünə qədər də, 2016-cı ildən bugünə qədər də qardaşım hərbidə xidmət eləyir, qardaşım köməkliyə eləyirdi. Həkim aparırdı, gətirirdi, aparatlar aparırdı, dərmanımı alırdı. İndi də qardaşım qazidir, gözünün birini itirib, qıçından yaralanıb, özünün ailəsi, uşağı var, apara bilmir, gətirə bilmir, dolandıra bilmir güzünən. Şikayətçinin müraciəti əsasında Yevlax rayon mərkəzi xəstəxanası ilə əlaqə saxladıq. Xəstəxananın baş həkimi Gülağa Əzizov ilkin olaraq bizə bildirdi ki, xəstənin sənədləri Bakıya göndərilib, əlillik dərəcəsi üçün komissiyanı da Bakıda təyin etməlidirlər. Yəni Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə. Agentlikdən isə bildirildi ki, Namiq Fətəliyev adlı vətəndaş Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin sistemində yoxdur. Yenidən Yevlax Mərkəzi Xəstəxanasının baş həkimi ilə əlaqə saxladıq. Bu dəfə Gülağa Əzizov bildirdi ki, məsələ araşdırılıb və aydın olub ki, vətəndaşın sənədləri qaydasında olmadığı üçün ona imtina cavabı gəlib. Məsələnin həll olunması üçün vətəndaş Namiq Fətəliyev sabah yenidən Yevlax rayon mərkəzi xəstəxanasına çağırılıb. Bütün sənədləri qaydasına düşdükdən sonra komissiya təyin olunacaq. Namiq Fətəliyevin hansı sənədində, hansı problemin olduğunu yəqin ki, sabah ona Yevlax Mərkəzi Xəstəxanasında izah edəcəklər. Biz isə məsələni diqqətdə saxlayacaq, işin gedişatı haqqında sizə də məlumat verəcəyik. Göygölün Üçtəpə kəndinin problemi isə birdir, qaz. Kənd sakinləri iddia edir ki, kəndin məhz onlar yaşayan hissəsində qaz yoxdur. Bütün ili odun doğramaqdan yorulan sakinlər 5 addım kənarda yaşayan qonşularının evində gür-ha-gür yanan qaz sobalarını görəndə keçirdikləri sarsıntını təsəvvür etmək yəqin ki, çətin deyil. Bu ikili münasibətin səbəbi nədir? Onun süjeti izləyərkən biləcəksiniz. Göygöl rayonunun Üçtəpə kəndinin bir qrup sakini yaşadıqları əraziyə qaz çəkilməməsindən şikayətçidirlər. Onlar iddia edir ki, bu problemin 20-dən çox yaşı var. Təxminən 50-yə yaxın ailə soyuq qış günlərində evlərini isitmək üçün odun doğramalı olur. Peçi yandı, masam qulanan da olsun, uşaq axşam TV yıx, soyuq alıb. Odun, bənə, hə, odun, Allah haqqı odun olmasa adam dolanır. Bu boyda çırpını nə qədər çatdırasan,
Hazır çırpı olduğuna qaz olsun, pulumuzu qoy qaza keçirdik. Niyə çırpıya 500-300 manat pul veririk? Sakinlər bildirir ki, Üçtəpə kəndinin çox hissəsində qaz var. Problem yalnız onların yaşadığı ərazini əhatə edir. Ətrafda var, aşağıda var, yuxarıda var, bu tərəfdə var, hər yerdə var. Yalnız orta hissədə qaz yoxdur. Məsələ ilə bağlı Azərqazla əlaqə saxladıq. Məlum oldu ki, qurum problemdən xəbərdardır. Göygöl rayonunun Üçtəpə kəndi özü qazlaşdırılmış yaşayış məntəqəsidir. Belə bizim qeydiyyatımızdadır. Lakin burada genişlənmiş ərazilər var ki, daha sonra vətəndaşlar torpaq sahəsi əldə etməklə evlər tikiblər. Təxminən 50-yə yaxın belə bir genişlənmiş ərazidə fərdi yaşayış evi var ki, onlar qaz təchizatı mənbəyindən də 1 kilometrə yaxın məsafədə uzaqlıqda yerləşirlər. Bu cür deməli genişlənmiş ərazilər, yeni salınmış massivlərin qazlaşdırılması dövlət proqramları əsasında icra olunur. Dövlət proqramlarına yerlərdən verilən tövsiyələr əsasında nə vaxt daxil edilərsə və dövlət büdcəsindən bu sosial siyasətin tərkib hissəsi kimi qazlaşmaya nə vaxt vəsait ayrılarsa, biz bu ərazilərində, bu genişlənmiş sahənin də qazlaşdırılmasını icra edə bilərik. Hesab edirik ki, yaxın vaxtlarda bu yaşayış massivi üçün də müəyyən vəsait nəzərdə tutulacaq və işin icrası üçün müəyyən göstərişlər olacaq. Ceyhun müəllim demişkən, yaxın vaxtlarda problem həllini tapacaq. Bircə qalır həmin o yaxın vaxtları səbirlə gözləmək. Əsas odur, əlaqədar qurumun bu halda Azərqazın problemindən xəbəri var və onun həll olunmasını istəyir. Ümid edək ki, Üçtəpəlilərin qaz problemi elə bu qışda həll olunacaq. İndi isə bir elanı diqqətinizə çatdıraq. Sumqayıt şəhəri 12-ci mikrorayonda Qaçqınlar Şəhərciyi adlanan ərazidə yaşayan 64 yaşlı Orucov Firəddin Dadaşoğlu yanvarın 10-u axşam saat 17:00 radələrində yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Onu görənlərdən 055-644-6644 və ya 055-275-1484 nömrələrinə zəng vurub məlumat vermələri xahiş olunur. Ağdam rayonu Qaradağlı kənd sakini Əhliyyət Muradovun problemi isə erməni işğalçılarının atdığı raket nəticəsində qəzalı vəziyyətə düşmüş evidir. Tamaşaçımız evinə baxış keçirmiş komissiyanın işindən narazıdır. Ağdam rayonu Qaradağlı kənd sakini Əhliyyət Muradov vətən müharibəsi zamanı erməni hərbi birləşmələrinin atdığı mərmi nəticəsində yararsız vəziyyətə düşən evinə görə narahatdır. Problemə müraciətinin səbəbi isə təşkil olunan komissiyadan narazı qalmasıdır. Eşitmə və danışma qüsurlu olduğu üçün onun müraciətini qardaşı oğlu kameramız vasitəsilə aidiyyatı qurumlara çatdırdı. Bu ev mənim əmim Muradov Əhliyyətə məxsusdur. Ermənilərin atdığı mərmilər nəticəsində ev tamamı yararsız vəziyyət düşüb. Əmimin eşitmə danışma qüsuru olduğuna görə bunu mən bildirirəm. Komissiya gəlib baxıb ancaq bir rəy verilməyib. Xahiş edirəm buna köməkli olunsun əmmə. Ağdam rayonu Qaradağlı kənd bələdiyyəsindən şikayətçinin müraciətinə cavab gecikmədi. Bələdiyyə sədri Rıza Abbasov eşidək. Muradov Əhliyyət Xanlar oğlunun müraciətinə əsasən bildirirəm ki, dövlət tərəfindən ayrılmış komissiya Əhliyyətin evinə baxış keçirmiş və növbəti siyahalarda onun adının çıxması gözlənilir. Qeyd edək ki, hazırda erməni təxribatı nəticəsində ziyan dəymiş evlərin bərpası üçün qiymətləndirmə işləri aparılır. Bu məsələlər yekunlaşdıqdan sonra həmin evlərin bərpası işlərinə başlanacağı gözlənilir. Təəssüflər olsun ki, son günlərdə verilişimizə belə məzmunlu şikayətlə müraciət edənlərin sayı az deyil. Problemə məktub ünvanlayanlar arasında vətən müharibəsi qaziləri də üstünlük təşkil edir. Onların problemləri müxtəlif olsa da şikayətləri oxşardır, məmur diqqətsizliyi. Qalib ordunun qalib əsgərlərini işin mənəvi tərəfi daha çox narahat edir. Axı qalib əsgərə münasibət belə olmalı deyil. Problem verilişi olaraq tez-tez müxtəlif məzmunlu müraciətlər, şikayət məktubları alırıq. Təəssüfləndirici hal odur ki, həmin müraciətlər arasında vətən müharibəsi iştirakçılarının, qazilərin, şəhid ailələrinin payı heç də azlıq təşkil etmir. Onlar əsasən dövlət məmurlarının diqqətsizliyindən, problemlərinə biganə münasibətdən şikayət edirlər. Tamaşaçı məktubları arasında rayon rəhbərlərinin, bələdiyyə sədrlərinin güya qaziyə, şəhid ailəsinə əl tuturmuş kimi obraz yaradıb, mətbuata 3-5 şəkil göndərməsindən, əslində isə həmin yardımın bir çox hallarda bir qutu makaron və tamat bankasından artıq olmamasından giləylənənlər, belə münasibəti özünə təhqir bilənlər var. Xüsusilə Ağdam, Lerik, Beyləqan, Ucar rayonlarından çoxlu sayda belə müraciətlər alırıq. Bəli, bugün artıq müharibə bitib. Amma həmin müharibəni qələbə ilə başa vuran hərbçilərimizə, qazilərimizə, şəhid ailələrinə borcumuz ömrümüzün sonuna qədər davam edəcək.
Bugün hər bir vətəndaş, xüsusilə də dövlət məmurları həmin ailələrin xidmətində durmalı, onların problemlərinin həlli üçün əlindən gələni əsirgəməməlidir. Qalib ordunun, qalib əskərini şikayətçi kimi görmək, göstərmək nə bizə, nə də sizə yaraşmır. Hörmətli məmurlar. Zaman zaman verilişimizə ünvanlanan bu tip şikayətləri işıqlandırırıq, amma təəssüf ki, problem verilişinin müdaxiləsi ilə bitmir. Mövzunu Qazi Hikmət Məmmədovla müzakirə edəcəyik. Hikmət müəllim, siz özünüz necə qazilərə olan münasibətdən razısınız? Təşəkkür edirəm sizə. Həqiqətən də biliriz ki, dəfələrlə Cənab Ali Başkomandan tapşırıqlar versə də, buna baxmayaraq bəzi diqqətsizliklər həddən artıq çoxdur. Yəni, belə desək, mən bütün qazilərə özümdən misal gətirmək istəyərdim. Yəni, mən aprel döyüşlərində yaralanmışam, Lələtbə istiqamətində gedən döyüşlərdə. Artıq bu il 5 il olacaq, 2016-cı ildə. 5 il ərzində, belə deyərdim, bilirsiniz, o zamanlar da Cənab Prezident çıxışlar edirdi və buna baxmayaraq yerli icra orqanları, yəni aidəti qurumlar 5 il olacaq ki, yəni ümumiyyətlə maraqlanmırlar. Yəni bilirsiniz, o demək deyil ki, hər bir qaziyə lazımdır ki, diqqət qayğı, yəni diqqət lazımdır. O demək deyil ki, bəzi halda düşünürlər ki, hər hansı bir qazi maddiyyat güdür. Xeyr, yəni ən azı maraqlanmaq, kim harada yaşayır, necə yaşayır, vəziyyət necədir? Yəni bu barədə ümumiyyətlə maraqlanan yoxdur. Bir qapını döysün, nəsə bir soruşsunlar. Yəni, bilirsiniz, bəzi halda biz sosial şəbəkədə yəqin ki, hər kəs görüb, orada paylaşım edirlər. Qarabağ əlillərinin hər hansı bir ehtiyacı var. Yəni, həqiqətən bu çox gülünsdür. Yəni, hər hansı bir ərazidən Qarabağ qazisi çıxır sosial şəbəkəyə və bildirir, paylaşımla edir ki, mənim ehtiyacım var və müalicəmlə bağlı və yaxud dolanışıqla bağlı. Bilirsiniz, dövlət tərəfindən təqaüd ayrılıb bizə. Amma bizim o demək deyil ki, belə deyək, əgər bugün orta hesabla 100 qazi varsa, belə deyim, ən aşağı rəqəmi götürüm, o 100-ü də onun yaxşı dolanır, yaxşı vəziyyətdədir, 100-ünə də onun tibb xidməti, necə deyim, yəni həkimlərin müdaxiləsi lazımdır, yox, belə bir şey yoxdur. Onların içində vəziyyəti ağır olanlar da var. Yəni bugün təqaüd onun pensiyası, onun müalicəsinə gedirsə, elə qazilər var ki, qani olmur, bunun vəziyyəti pisdir, vəziyyəti yaxşı deyil. Yəni, ən azından maraqlanmaq istəyir, tibb xidməti olsun. Yəni, müəyyən orqanlar, icra orqanları və yaxud yerli bələdiyyələr, yəni ərazi üzrə aidiyyəti qurumlar maraqlansa, məncə çox gözəl olar. Amma bugünkü gündə həqiqətən də çox ürək açan vəziyyətdə deyil. Hikmət müəllim, siz özünüz kifayət qədər ictimai fəalsınız, tanınırsınız sosial şəbəkədə ən azı. Yəqin ki, qazilərlə də, bu son müharibənin qazilərlə də tez-tez görüşürsünüz. Onları daha çox hansı problemlər narahat edir? Tibbi problemləri sadaladıq. Başqa nəsə varmı? Bilirsiniz, məişə şəraitin yaxşılaşdırılması. Yəni, bugünkü gündə demək olar, bir xeyli qazimizin, yəni, ev yoxdur, şəraiti yaxşıdır. Yəni, əsas maraqlandıran mövzular, problemlər olardı. Yəni, indi təbii ki, Cənab Prezident tapşırıq verib tez bir zamanda bütün məsələlər öz əlini tapacaq. Belə, yəni, ilk öncə deyərdim ki, diqqətsizlik. Yəni, diqqət yoxdur. Yəni, dövlətin Cənab Prezident tapşırıq versə də müəyyən orqanlar maraqlanmır. Tibbi köməkdən danışdınız. Mən bilən, onların psixoloji yardıma da bugün ehtiyacları var. Əlbəttə, psixoloji yardıma onların ehtiyacı var qazilərimizin və eyni zamanda bilirsiniz, şəhid ailələri var, onların ehtiyacları var.
müəyyən bilirsiniz psixoloqlar var hansı ki köməkliyi göstərirlər və dövlət tərəfindən də tapşırıq alıblar. Bu barədə dəstək var və eyni zamanda Yaşat Fondu da yaradılıb bilirsiniz. Ümid edirəm ki o da öz fəaliyyəti ilə özünü doğrulacaq. Məncə bir problem olası deyil. Yəni bugündən sabaha baxaq. Nəyə görə mən özümü məsəl çəkdim? Yəni ümid edirəm ki bu problemlər burada da qalacaq. Yəni artıq gələcəyə doğru ümumiyyətlə bizim qazilərimizin və şəhid ailələrinin ümumiyyətlə heç bir problemi olmayacaq. İstər şəhid ailəsi olsun, yəni hər biri biz dəfələrlə görüş keçirmişik öz döyüş yoldaşlarımızın ailələri ilə. Hər biri yenə deyirəm bizdə olduğu kimi diqqət istəyirlər. Cəmiyyətin qazilərə münasibəti necədir? Cəmiyyətin qazilərə münasibəti çox yaxşıdır. Yəni xalqın, cəmaatın bizə qarşı diqqəti yüksək səviyyədədir. Yəni sözün düzü bizlərin hər hansı bir problemi olanda cəmiyyət özü bu məsələni özləri həll edirlər. Yəni bəzi hallarda dövlətə qədər qalxmasını heç gözləmirlər. Özləri həll edirlər, dəstək göstərirlər. O barədə yəni heç bir problem yoxdur. Çox sağ olun Hikmət müəllim, təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Bugünlük və bu həftəlik bizdən bu qədər. Problemlərinizi məktub formasında ünvanımıza yollaya bilərsiniz. Ünvanımızı bir daha xatırladım. Bakı şəhəri Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21. Hərəlik.